xalq Osmanlı banisi, bu xalq Səfəvi banisi, bu xalq dünyanın ən böyük imperator xalqıdır. Bütün meydanlarında, bütün döyüş meydanlarında özünü ispatlayan, öz cəsarətini göstərən bir xalqdır. Və bu xalq 16-cı ildə aprel döyüşlərində bir həftənin içində 300 min könüllü yazdırılması ilə bir daha özünü göstərdi. Milyonlarla insan Qarabağa axışdı. Azərbaycan əskərləri, Azərbaycanın qəhrəman şəhidləri bugün bu meydanda mən Şirin Mirzəyevin ruhunu görürüm. Bugün mən bu meydanda Əliyar Əliyevin, Vəzir Orucovun, Allahverdi Bağırovun, Mübariz İbrahimovun ruhunu görürüm. İbrahimovlarla dolubdu bu günləri. Bu meydan qəhrəman qaziləri ilə dolub bu günləri. Bu günləri mən buradan, bu xalqın, bu meydanın adından oyuncaq erməni dövlətinin kukla baş naziri Paşiryana deyirəm. Anım bunun dizinin üstündə oturup hökküldəmək sənə yarmayacaqdı. Sən havadarlarına güvənmə. Sən o erməni deyildinmi ki, aprel döyüşləri başlayarkən əskərini döyüş meydanında qoyub Angela Merkel'in eteğinden yapışıp yalvarırdın ona. Ordusu billa ayağa kalkar. Başına o deliyer. Senin zabitin değil miydi ki dedikin? Ben ne dövüşlerde, ne kinolarda, ne filmlerde, hiç 41-45 muharibesinde böyle böyle bombarduman, böyle ateş görmemiştim. Bir anlaca bütün tanklarımız darmadağın edildi deyən erməni zabitinin başbakanı deyil misin? Nəyə güvenirsən ey zavallı şeytanın dığası? Bu xalq sənə yumruğunu göstərməyə hər an hazırdır və göstərəcəkdir. Və göstərəcəkdir. Bugün bu meydan bunu təsdiqləyir. Bu meydan sübut edir ki, Azərbaycan ordusu öz arxasında duran bu xalqla birlikdə Azərbaycanın torpaqlarını dərhal azad eləməyə hazırdır. Deyir, məsəl var deyərlər, insan üzərinə tətik çəkən barmağa öküz gücü gələkdir. Mən buradan Azərbaycan ordusunun bütün əskərlərinin barmağına öküz gücü arzuluyuram. Azərbaycan xalqı, Azərbaycan xalqı hamısı lazım gələndə bir əskərə, bir aslana, bir qurda çevrilər. Və düşmən üzərinə atılar. Biz vətənin aslanıyız. Biz vətənin əskəriyiz. Var ol vətən. Var ol vətən. Var ol vətən. Və bu günləri, bu günləri bu mitinq əvvəlincidir. Axırıncı deyil. Gəlin mitinqlərdə bundan da qat-qat çox insanların, əskərlərin, könüllülərin burada iştirakını gözləməklə sizə uğurlar arzuyuram. Eşk olsun amıya. Eşk olsun. Eşk olsun. Sağ olun. Qarabağ! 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 Eşk olsun. Bu üzvü, media kapitanı Əvəz bəy Zeynallıya. Ya Ali! Hamını salamlayıram. Gələn hər kəsin ayaqları ağrımasın. Biz bir neçə gündür hər tərəfdən nə demişdi bizim o xarici işlər naziri Amerikadan? Sendviç kimi əzilirik hər tərəfdən. Bir tərəfdən bizə hakimiyyət əzil sendviç kimi, bir tərəfdən də ən əziz, ən yaxın dostlarımız. Bu son günlərdə amma məni bircə şey həmişə düşündürürdü və tez-tez də yazırdım ki, artıq söz millətindir. Mən bugün bir daha əmin oldum. Bura gələn hər bir kəs adını sadalaya bilmədiyimiz. Mən bilirəm ki, bu minlərin içərisində çox tanınmış insanlar var. Azərbaycanda bizə dəstək verən partiya sədrləri var. Hər kəs, hər bir vətəndaş bizə burada dəstək verir. Mən sizin hamımızın bir-bir qarşımızda baş əyirəm. Həddindən artıq bu
bu vətən bizimdir plakatını qaldıranlar, bilmirəm mən hardan gəliblər. Orada bir dəstə cavan var idi. Hamımıza eşq olsun. Bu miting yeganə mitingdir ki, son illərdə. Mən belə hesab edirəm, bu mənim fikirlərimdir. Bu miting son illərdə yeganə mitingdir ki, heç bir oyunbazlığın içərisində olmadan olub. Buna əmin olun. Heç kim bu mitingin təşkilində, heç kim bu mitingin keçirilməsində bizdən başqa, gördüyümüz insanlardan başqa heç kim rol oynamayır. Kimsə haradasa nəsə xəyallar qura bilər. Amma biz eləmişik hər şeyi. Və biz də niyə eləmişik? Qarabağ komitəsi nə üçün bu məsələni gündəmə gətirib? Qarabağ komitəsi, Qarabağ məsələsi dondurulmuş bir məsələ idi. Biz Qarabağ komitəsi olaraq son bir neçə gündə bu aysbergi yerindən tərpətdik. Bütün Avropada olan həmvətənlərimiz, bütün Azərbaycan, bütün Azərbaycanın bölgələri Qarabağ məsələsini bir nömrəli məsələ elədi. Mən hər kəsə təşəkkür edirəm. Bu vətən həqiqətən bizimdir. Bu vətən bilinsin, Azərbaycanın dostları bunu bilir, Azərbaycanın düşmənləri bilsin ki, Qarabağ torpağının üzərində heç kim, heç bir əlavə plan qura bilməz. Bu millət, söz sonunda bu millətindir, 1988-də bu millət sübut elədi hər şeyi bir topxana ağacına görə. İllər ərzində dəfələrlə inqilabi situasiyanı bu millət yaratdı. İndi də hər şeyə baxmayaraq, dediyim kimi, bizi hər tərəfdən əzərək, bura 200-300 adam gəlsəydi, deyəcəkdilər, getdilər, bizi biabır elədilər. Bura 15-20 min adam gəlsəydi, deyəcəkdilər ki, hakimiyyət eləyib. Bax, bu onu göstərir ki, nə hakimiyyət eləməyib, nə də biz boşuna iş görməmişik. Son günlər mən dəfələrlə bu haqda danışmışam, Qarabağ komitəsində bu haqda bizim müzakirələrimiz olub. Bəylər və xanımlar, analar və bacılar, bütün Azərbaycan xalqı buna ham əmin olsun və bilsin. Qarabağın açarı nə Moskvada deyil, nə Londonda deyil, nə Amerikada deyil, Vaşinqtonda deyil, nə də Berlində, Bonda deyil, heç bir yerdə deyil, nə də Tehranda deyil. Qarabağın açarı Bakıdadır, bizdədir. Biz hakimiyyətdən tələb eləyirik ki, bu açara sahib çıx. Bu açarı evin kişisisən. Bu evin açarını götür və bu qapını aç, bu milləti də yerinə qaytar. Ya da çıx ki, azad et, ya da hakimiyyəti ver bu millətin fədakar və şərəfli oğullarını. Eşq olsun Azərbaycan xalqına, eşq olsun sizə. Qarabağ hər zaman... Hörmətli işıq kəsənlər. Biz... Mövcud vəziyyəti dəyərləndirərək buradayıq. Biz hesab edirik ki, Azərbaycan dövləti də, Azərbaycan ordusu da Azərbaycan torpaqlarını işğaldan azad etməyə qadirdir. Burada iştirak edənlərin heç birinin buna şübhəsi yoxdur. Biz də deyirik, ya azad et, ya da çıx get. Buyur, azad et. Əgər gücün ancaq iş... İmkanım varsa əgər... Qabağcıdan bizi xəbərdar eləşir, haçan işığı kəsəcəksən biz də işimizi bilək. Biz də biraz fasilə verək. Söz verilir Qarabağ Komitəsinin üzvü, AK Partiyanın başqanı Tural bəy Abbaslıya. Mən hamınızı salamlayıram, xoş gəlmişsiniz. Bugün gördüyünüz kimi burada... Çıxışlar oldu, bir gənc dostumuzla ittiham elədi, yəni ki, siyasi çıxışlar filan. Burada çıxış eləyənlər artıq illərdir hər kəs tanıyır, hər kəs də çıxış eləyən öz adından danışır. Yəni, gəncimiz danışdı öz adından və yaxud da digər bizim buradakı keçmiş nazirlərimiz, baş nazirlərimiz, amma qətnamə Qarabağ Komitəsi adındandır. Burada heç bir siyasi partiyanın, heç bir siyasi liderin nə şəkli var, nə bayrağı var. Biz bura hamımız Qarabağ üçün gəlmişik. Qarabağ bizimdir, burada duran polisindir, orada vəzifədə oturan həm də nazirindir və bunu hamı başa düşməlidir. Başa düşməlidir ki, Qarabağ olmasa, o oğluna ciplər ala bilməyəcək, villalar ala bilməyəcək. Qarabağ torpaq olmadan o heç aranın naziri və yaxud da hansısa bir məmur ola bilməyəcək. Mən çox danışıb sizləri yormaq istəmirəm.
bizim hamımız Qarabağ tələb edirik. Şəxsən mən öz adımdan bildirirəm ki, Azərbaycan hökumətinə, onun rəhbərliyinə biz heç bir güzəştə razı deyilik. Biz Qarabağımızda bir erməni dığasını belə görmək istəmirik. Nəinki muxtariyyət, nəinki yüksək muxtariyyət. Biz Qarabağı təmiz azərbaycanlılardan ibarət Qarabağ görmək istəyirik. Biz Qarabağa o vaxt muxtariyyət verəcəyik ki, nə vaxt İravana türklər qayıdacaq, nə vaxt buradakı qərbi azərbaycanlılar Ermənistana qayıdacaq, onda da dığalar Qarabağa qayıdacaq. Biz Qarabağımızı qan töküb, qan axıdıb, ölərək, öldürərək qaytaracaq və bugün bunu sizlərin burada iştirakı bir daha sübut elədi. Sübut elədi ki, millət yatmayıb, millət hər şeyi görür, millət hər şeyi dəyərləndirir və lazım gələrsə, heç bir siyasi qüvvə, heç bir siyasi hakimiyyət bu xalqın qabağında dura bilməyəcək. 10 milyonluq Azərbaycan xalqı 2 milyon, 3 milyonluq ermənin əlində qala bilməz. Odur ki, biz ən tez bir zamanda müharibə tələb edirik, öz torpaqlarımızı terrorçulardan, şərəfsizlərdən təmizləmək tələb edirik. Qarabağ! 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 Aziz soydaşlar, hörmətli vətənsevər Azərbaycanın mərd oğulları, mən buradan mənə qədər çıxış etmiş natiqlərin sözlərini qoşularaq, həmin sözləri təkrar etmədən bu meydanda olan bu minlərlə insanı Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevə tutub göstərirəm. Bax, qətiyyətli ol, cəsarətli ol, səfərbərliyə elan et, gedək ölək, vuruşaq, vətənin azadlığı hamımızın qeyrət namus məsələsidir. Bu vətən uğrunda, bu vətən uğrunda ölmək lazımdırsa, iqtidarlı, müxalifətli əl-ələ verərək, bu vətənin bir qarış torpağını belə işğalçıda qoymamalıyıq. Əgər İlham Əliyevlə, əgər bugünkü hakimiyyətə bu mövzuda dəstək vermək, mən öz adıma deyirəm, hakimiyyətə işləməkdirsə, qoy mən hakimiyyətə işləmiş olum, təki Qarabağ azad olsun, vətən azad olsun, eşq olsun sizlərə, eşq olsun. Qarabağ! Hörmətli Məlahət xanım Mürşidlik xəbər göndərdi ki, dünən Azərbaycanın şahmat üzrə komandası Avropa çempionatında ermənilərin, olimpiyadada daha böyük, ermənilərin şahmat komandasını məhv eləyibdir. Ağılda da onlardan üstün olduğumuzu göstərmişik, döyüş meydanından üstün olduğumuzu göstərəcək inşallah. Eşq olsun. Söz verilir Moskva Dərviş Teatrının aktyoru Şirzad bəy Pirallahiyə. Qarabağlıyam. Doğulduğum gündən ölənə qədər mənim bayrağıma Qarabağlıyım. Qara torpaqlarım dönənə qədər. Əgər səsim çatsaydı, var gücümlə hayqıraraq səs salardım bu dünyaya səs. Deyərdim ki, sizi süper dövlətlərin rəhbərləri, dediyiniz haqq, ədalət hardadır bəs? İnsanlığa min cür kələk, min cür tələ qurduğunuz bəs deyilmi? Bu dünyanın sinəsinə min cür yara vurduğunuz bəs deyilmi? Bəs deyilmi silahlanmış ordunuzu sülh adıyla dünyanın hər tərəfinə göndərdiniz? Bəs deyilmi, Əfqanistan dağlarını müharibə meydanına döndərdiniz? Çeçenistan torpağının sıltısı sızdasmadı daşa dönmüş qəlbinizi. İraq boyda bir məmləkət dönüb oldu qan dənizi. Bu dünyanı qan çanaq etdiyiniz bəs deyilmi? İnsan qanı içdiyiniz, şeytan yolu getdiyiniz bəs deyilmi? Nədəndir ki, duymursunuz, vicdan adlı ilahi bir duyğunu siz? Nədəndir ki, tanımırsız tanrı adı tanrısal bir qanunu siz? Şərq xalları göz dikmişdi elinizə, obanıza. Türk xalları daş atmışdı atanıza, babanıza. Sizi süper dövlətlərin başçıları,
Deyinsizi kim etmişti? Gangan diyen kafirlerin havadarı. Lav mı? Kör mu? Kör müsünüz? Kör müsünüz Ermeniler yerisinde gangan deyir? Kör müsünüz yüzünler de Türk halına çamur atır, bühtan deyir? Eşitmişsiniz Xocalının erşe kalkan sedasını? Görmüşsünüz Karabağ'ın dağıdılmış, viran olmuş obasını? Milyon illi ata baba yurd yuvamız onların mı? Xan kendimiz, Laçınımız, Ağdamımız, Yaşuşamız, candan əziz el obamız onların mı? Meğerse söz demir mi tarihleri tarih kadar kadim olan xeriteler? Meğerse söz demir mi bu kalalar, bu saraylar, bu ocaklar, minareler? Meğerse söz demir mi milyon illi kitabeler? Meğerse söz demir mi torpağ altından çıkarılmış xerabeler? Belki Suren Hamarlı budağların kürsünü, belki Fartan tiktirdi Xudafer'in körpüsünü, belki de hayların da bezgalası, belki de Ermeninin kızgalası. Böyle gitmez eyağalar, bu dünyada değişilmez kanunlar var. Siz ne kadar gizletseniz de tarihinizi çok sizden açacaktı. Ezin Ermenini, evesinde köydelenler başınızı uçacaktı. Bir devlet tek, bir millet tek, bir ülke tek, biz terörün əleyhinə olanlarıq. Quran buna yol vermir, biz Quranın hər hükmünə başımızı qoyanlarıq. Amma bəsdir. İlanlara verdiniz daha bəsdir. Bu xalqa gözdağı verdiniz daha bəsdir. Azərbaycan torpağını başlamışı sürdünüz daha bəsdir. Bəs dağlarla dalğımız. Bəs dağ qoltuğlarına qaldığımız artıq qəflət yuxusundan almadı Azərbaycan. Millətlər sırasında millət kimsə almadı Azərbaycan. Sərvət bizdə, şöhrət bizdə. Gün doğandan gün batan dünyanın her tarafında sözümüzü demek için cüret bizde, kudret bizde, gayret bizde. Behtan şagirdleri, şerif ve behtan şagirdleri, yeryüzünün ehlimeni, alçak, yaramaz ermeni. Verin ki Ermeni niyetini isteyiniz gözünüze kalacaktı. Azerbaycan bugün sabır sakını gözünüzün deşiğini alacaktı. Bir gün ki bu yakın günümüze belli. Beş ne için soyu kökü bilinmeyen danışan bir Ermeniden kimse Türkiyeli? O elleri kesmek için tarih ferman yazır bugün. O elleri kesmek için milli ordum hazır bugün. Çok da uzun sürmeyecek. Taşlaklanlar zor yönde kalacaktı. İmanlı, mert Azerbaycan bu torpağın Karabağ ülkesini barış ile baş tutmasa vuruş ile alacaktı. Yaşasın Azerbaycan! Sağ ol. Qarabağ qazisi Şakir Abbasa. Qarabağ! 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 Bacılarım! Bacılarım! Hamınızı salamlayıram. Bu milletin 100 illerdi bir düşmanı var. O da şimdi Ermenilerdi. Ermeniler hiç vakti dövüşten bizle yüzbeyüz gelmeyip onlar bizim torpağımızı hilecerliğiyle yaltaklığıyla alıptılar. Ama onlar korkaklığıyla alıplar. İndi zaman yetişip vakt gelir. Onları koltuk altından çıkartacak. Çık meydana. Çık canım sen kimsen. Benim torpağımda ağalık edirsen. Bir hafta bundan önce
komitənin bir yığıncağında mən dedim ki, biz artıq mitinq eləmişik. Bugün milyonlarla Azərbaycanlılar dünyadan bizi izləyir. Bizim bir məqsədimiz var. Dişin qana batıb erməni, aparmışsan bu millətin sərvətini, torpağını, indi sənin o dişini necə seçəcəyik, onu biz bilirik. Biz hara getməliyik? Biz hara getməliyik? Şuşa bizi gözləyir. Ellər bizi gözləyir. Şəhidlərin ruhu bizi səsləyir. Vətən bizi gözləyir. Biz hara getməliyik? Canım, ürəyim qurban, az zamanlarda Şuşada görüşəcəyik. Şuşada görüşəcəyik. Ha deməyəcəyik ki, lazım gəlsə, yox. Döyüşə öndə qozalar gedəcək. Nələlər? Analar, bacılar, isti çorabları toxuyun, əl cəhləri toxuyun. Gedirik müharibiyə, ey bizim iş adamları, saxlayın maşınları, atları yəhərliyin. Gedirik müharibiyə, Qarabağ! Olsun sizdən, iştirakçıları. Bir neçə dəqiqəmiz qalıb ki, bizim üçün ayrılmış, nəzərdə tutulmuş, özümüzün istədiyimiz, razılaşdırdığımız vaxtın bitməsinə. Təbii ki, mitingimiz Uvertürə ilə başa çatacaq. Ona qədər bir neçə kəlmə deyək. Burada hər şey deyildi. Deyilməyə bir söz qalmadı. İndi artıq sözün bitdiyi, əməlin başladığı məqamdır. Burada çıxış eləyən insanlar və iştirak eləyənlər, hər kəs öz fikirlərini bəyan etdi. İndi qaldı iş Azərbaycan hakimiyyətinin işi. Azərbaycan hökuməti, Azərbaycanın Ali Baş Komandanı bu deyilənlərdən özü üçün nə nəticə çıxaracaq, nə əməllər eləyəcək, nə planlaşdıracaq, onun öz işidir. Amma biz tələb eləyirik ki, miting adından tələb eləyirik, qətnaməmiz çatdırıldı deyildi. Tələb eləyirik ki, bu qədər dözmək olmaz. Tələb eləyirik ki, Azərbaycan əsgərinin qabiliyyətini, rəşadətini, qəhrəmanlığını bu qədər yerə vurmaq olmaz. Burada Qarabağ qazisi çıxış eləyərək xüsusi olaraq dedi ki, burada Mübariz İbrahimovun və digər şəhidlərimizin ruhu buradadır. Mən diqqət kəsildim ki, o sözü eşidəndə kövrələnlər, ağlayanlar vardı. Mübariz İbrahimov bizim şəhidlərimiz özləri qərar verdilər. Onların dövlət qərarı yox idi. Onlar özləri istədilər. Qərar qəbul elədilər və şəhid oldular. Biz Azərbaycan hökumətinin qərarını gözləyirik. Azərbaycan Ali Baş Komandanı qərar verməlidir ki, müharibə başlamalıdır. Növbəti mitinglərə qədər bu tələblərimizin reallaşdırmasını istəyir. Hörmətli mitinq iştirakçıları,
Burada qətname okundu. Sizin səs verəcəyiniz qətname qəbul olunmalıdır. Qətnamemizə hə deyirsinizmi? Hə! Ya Qarabağ, ya ölüm!